Qaxdan gəldik qızlar. Biraz əynimizi dəyişdik, biraz istirahət elədik, özümüzə gəldik. İkisi bizi vurmuşdu. Avtobusdan düşəndən sonra evə gələnəcəm. Belə gəldik. Mən gəldim, gördüm ki, mamagil artıq qonşudan yığıblar göyəmi, belə bir vedrə göyəm olub, maşallah xeyləm də olub. Mən də belə qaxdan bilmirəm bu qırmızı alçadır ya güvəridir. Belə aldım 4 kilo. Dedim hamısını göyəm eləməyək də. Biraz dəyişiklik olsun. Başqa kompotlar da olsun. Çünki mən Bakıda da çox göyəm eləmişəm. Burada da o günləri elədik. Hə, dedi biraz fərqli kompotlar olsun. Ona görə bundan da aldım. İndi bütün butulkaları çıxardım. Bir 33 dənə olmalıdır. Çıxardım. Bunları qəşəng yuyum. Başlayım onları doldurmağa. Belə yeni qapaqlardan da aldım. Çünki qapaqlarımız da yox idi. Bir qızlar, başlayaq. Qış tədarükünə yenə davam edək. Qızlar, bayaqdan başım işə qarışıb. Vlogu da unutmuşam ki, vlogu çəkirəm. Deməli qızlar, kompotları hazırladıq. İndi qaynardı, onlar soğusunlar. Sonra inşallah göstərərəm. 33 dənə idi boş butulkamız dediyim kimi. Ancaq bir dənəsi nəsə bağlanmadı ağzı. İlə 32 dənə oldu. Eyb olmaz, əsas odur ki, boş butulkamız qalmadı. Hamısını doldurduq, ağız şirinliyi ilə içilsin. İndi də çıxdım yuxarıya, sabah səhər at almışdı. Onu deməli çəkdim, belə tikətlərdən də ayırdım, sümüklərini də ayırdım, qoydum dondurucuya. Mama da aşağıda, belə 3 kiloda deməli göyəmdən ayırdıq, mürəbbəli onu hazırlayır. İndi düşəcəm aşağıya, onu da göstərərəm. Bir də səhər biz olmayanda, qaxa gedəndə mama turşu da tutub. Yenə qaynana gəlin, dayanmağa vaxtımız yoxdur. Yəqin sizlərdə də belədir qızlar. Yay fəsilədir ki, ancaq tuturuq, bağlayırıq. Ona görə də vaxt olmur. İndi mən bunu yerləşdirim, sonra düşüm aşağıya. Birik axşama da nə hazırlayırıq. Bu da mürəbbəyə ayırdığımız göyəmlərdir. Mama bunların hamısını vilka ilə deşdi. İçinə yəqin şərbət yaxşı girsin deyə, hə ma? Hə, deşdi hamısını. Burada da şərbət hazırlayır. İçərisinə qoyacaq, saxlayacaqsan, hə? Saxlayacaq, sonra pişirəcək. İnşallah pişirəndə də hazır formasını da göstərərəm. Belə. Hə, burada bir də mama dedim, axı ki, xiyar turşusu hazırlayıb mən olmayanda, baxın, 4 banka da xiyar turşusu. Min bərəkət, ağız şirinliyinə yeyilsin. Belə, burada da kompotlardır, hamısını belə düzmüşəm, qaynardı. Soğusun, inşallah bugünləri hazırladıqlarımızı belə hazır formasını da göstərərəm, Allah qoysa. Artıq şərbətə qoydum ama. Biraz qalsın. Biz də gedək çay içək. Biraz çay keyif eləyək. Biraz yorğunluğumuz çıxsın. Axşama da qızlar, kotlet qızardıram. Elə çəkilmiş ətdən ayırdım. Dedim qızardaq. Biraz da belə kartof qızartmışam. Biraz da belə badmıcan, pomidor dilim elədim. Pomidor da qoymuşam dilim. O da pişsin. Belə soğan da doğrayım. Üzərinə belə halqa-halqa səpim. Axşam yeməyimiz də bu şəkildə olsun. Sabahınız xeyir qızlar. Qızlar, bugün də dünənki vlogun davamını gətirəcəm. Sonraki günü vlog şəklində inşallah paylaşım edərəm. Çünki dünənləri gün ortadan sonra çəkiliş etməyə başladım. Baxıram ki, yəni çox az çəkiliş etmişim. Ona görə də bugünləri davam etdirəcəm. Dünənləri hazırladıqlarımızdan dedim sizlərə belə göstərim hazır formasına da. Mən deməli qalxdı olanda mama belə xiyar turşusu hazırlayıb 4 banka. Bunlar da dünənləri hazırladığı göyəm mürəbbəsidir. Bu da 6 banka alındı. Şirin ağızla yeyilsin. Hə, belə. İndi bunları aparıb yerinə yığacaq. Yığmamışdan dedim sizlərə də göstərim. Bu da kompotlarımızdandır. Burada 6 şişə göyəm var. Bu kompotu da deməli papiya hazırlamışıq. 6 dənə. Bu şəkərsizdir bunlar. Bunlar da deməli hamısı dünən hazırlananlardır. Hamısını qaldırdıq, soğudu bunlar, sildim üzərlərini də. İndi aparıb yerinə yığacam. Dedim belə göstərim. Artıq kompotla işimiz bitdi. Kompot artıq tutduq. İnşallah belə nə tərəvəz olarsa onlardan da hazırlayarıq. Belə.
Səhər səhərdə qızlar. Mən də gedim uşaqlara yemək verim, hələ verməmişəm. Sonra da istəyirik ki, bu günləri şor girsinin ət girsə hazırlayaq. İnşallah onu da çəkə bilsəm. Çəkərəm. Bu da şordur. Mama ilə təzə-təzə hazırlayır. Dedim sizə də göstərim. Ayran elədi qatıqdan. Daha doğrusu qatıqdan elədi yağ. Qalan ayrandan da belə eləyir şor. Bu da bu qazanı artıq yığıb. Baxın, bu da belə. İndi bunun suyu çəkiləcək, suyunu süzəcək, qalacaq şorun özü. Şipşirin olur, qəşək. İndi bunu içlik hazırlayanda da inşallah göstərərəm. Yağı da qızlar, baxın bu nəhrədə hazırlayırım ama qatıqları tökür bu nəhrənin içinə. Bunu, yəni tokla işləyir də. İndi bilən bacılarımız olar, toka takılır, fırlanır və yağ alınır. Soğanı qovurdum qızlar. Sonra da içərisində şordan əlavə elədim. Suyun şorunu yaxşı-yaxşı sıxdım. İndi bu biraz belə qurulsun, duzunu tökün. Sonra da çəkilmiş qoz əlavə edəcəm. Belə içliyimiz hazır olacaq. Əti də hazır eləmişəm, turşusu soğanı. Girsləri püktük, hazırdır. Bu ətdir, bunlar da şorda içərisi. İndi suyumuzu qoyaq qaynasın. Üzərinə sürfə örtək, ki milçəklər qonmasın. Şorlar hazırdır. Qızlar indi bunun üzərinə qəşə belə nəhrə yağı da tökəcəm. Çünki şor, yəni yağla yeyilməlidir. Bu da ətimiz, qızlar. Ət də hazırdır. İndi bunu da aparım. Oturaq yeməyimizi yeyək. Günorta yeməkdən sonra qızlar heç bir çəkiliş etmədim. Elə süfrəni yığışdırdım, nə bilim ortalığı sərgiyə saldım. Biraz da dedik istirahət eləyək. İndi də axşama sup hazırlayıram. Belə hər şeyi gətirib qoymuşam bura. Vermişil sup eləyəcəm. Cəmal dedi ki, ana içində elə vermişillər tökərsəm. Hə, bir qapaq örtürəm ki, üzərinə bir şey örtürəm ki, çivinlər var. Həyətdə pişirirəm. Hə, hava bugünlər o qədər istidir ki, qızlar dəhşət istidir. Gördüm, yuxarıda heç hava yoxdur. Düşdüm aşağı pişirməyə. Burada da tikə ətlər belə asmışam. Ətlər də pişsin. Biraz dedik, su hazırlayaq. Neçə gündür quru yeyirik. Bir axşama da biraz suyu yemək olsun. Düzdür, hava istidir. Ancaq eyb olmaz. Qızlar, axşam vlogumu hazırlayırdım. Ancaq gördüm ki, heç sonunu gətirməmişəm, sizlərlə heç sağollaşmamışam. Ona görə də düzənləyib vlogu yükləməyə qoya bilmədim. Qoysaydım, səhər-səhər vlogumu izləmiş olacaqdınız. Hə, ancaq indi dedim, belə sizlərlə sağollaşam. Hə, inşallah vlogumu da hazırlayam, qoyum yükləməyə. Yəqin ki, bu vlogum axşama yüklənər. İnşallah ki, sevərək, bəyənərək izləmiş olarsınız. Hə, dəqiqəsi də baxdım azdır. Ən son axşam yeməyi hazırlayanda qalmışdım. Hə, sonradan nəyisə heç bir çəkiliş etməmişəm. İnanın, hava o qədər istiydi ki, dünənlərə. Bugün də elə istidir. Hal-hazırda saat 10-a işləyir. Dəhşət dərəcədə isti var. Belə əzbacılarım. Mən belə sizlərlə sağollaşam. Bugünlük də bu qədər olsun. Gedim yeni vlog başladım. Belə qızlar, özünüzə yaxşı baxın. İnşallah gələn vlogda görüşərik. Hər birinizi öpürəm. Hələlik.